Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İsrail Xarici İşlər Nazirliyinin sözçüsü Lior Ben Doraya Novosti'ye bildirib ki, ölkə həm iqtisadi, həm də siyasi baxımdan uzun müddətli müharibəyə hazırdır. İsrail vətəndaşları başa düşürlər ki, onların ölkələri uzun bir müharibə ilə üz-üzədir. Biz İsrailin təhlükəsiz gələcəyini təmin etmək üçün istənilən qiyməti ödəməyə hazırıq, deyə İsrail Xarici İşlər Nazirliyinin sözçüsü bildirib. O qeyd edib ki, bir çox ölkə İsraili, xüsusilə də ABŞ-ı dəstəkləyir. ABŞ bizim yaxın müttəfiqimizdir, lakin bir çox başqa dövlətlər də bizi dəstəkləyir və mübarizəmizlə həmrəydir. Onlar başa düşürlər ki, İsrailin özünü müdafiə hüququ var, deyə departamentin mətbuat katibi bildirib. O, İsrailin bütün məqsədlərə çatmaq üçün müharibəni davam etdirmək əzmində olduğunu vurğulayıb.